Bu fani dünya. Bu dünya fanidi, geldi gederdi. Kimine bu dünya gendi, çederdi. Kiminin üreği dünya kaderdi. Kiminin neyi var, aldı bu dünya. Seni yaradanı sözdeyi tanı. Odu birleştiren ruh ile kanı. Bitkini, heyvanı, daşı, insanı aldı, haldan hala saldı bu dünya. Kiminin gayreti, adı, hürmeti, kiminin bezeyi, zeri, ziyneti, kiminin zerrece yoktu kıymeti, kimini ilan tek saldı bu dünya. Kimi sevindirir, kimi dağlayır, kimi deyip gülür, kimi ağlayır, kimin bəxtin doğulandan bağlayır, kimini yandırdı, yaxdı bu dünya. Kiminə şəkərdi, şərbətdi, baldı, kiminə zəhərdi, zülmətdi, yaldı, kiminə ipəkdi, zeynətdi, şaldı, kiminin gözündə çaldı bu dünya. Birində pul çoxdu, tamaha əsir, birində pul yoxdu, var köhnə həsir, birində qılıncın tərsi də kəsir, birinə kar, kör, laldı bu dünya. Sanki əfsanədir, putdu, nağıldı, hərdən talan oldu, uçdu, dağıldı, insanı idarə edən ağıldı, ağılsız insana dardı bu dünya. Düzərməz torpaqda çürümüş birdən, havada çirklənər tüstüdən, hisdən, yaxşı ol, sən ibrət götürmə pistən, bu qədər nadanı çəkməz bu dünya. Şeirlə şan şöhrət umma dünyada, şairli eşkinə cumma dünyada, şeirlə ucalmaq umma dünyada, səni məşhur şair etməz bu dünya. İlqarın əllini keçirdi yaşı, ağarı fikirdən saqqalı başı, çoxdan zəifliyib huşu yaddaşı, onu da odlara saldı bu dünya. Çoxdan zəifliyib huşu yaddaşı, onu da odlara saldı bu dünya. Saldı bu dünya. Dinlədiyiniz üçün çox sağ olun, təşəkkür edirəm əziz dostlar, kanalımızın dəyərli izləyiciləri, abunəçiləri. Əziz dostlar, bəyəndiyiniz şeirləri like etməyi və YouTube-da İlqar Unuslu kanala abunə olmağı da unutmayın. Gözəl günlər, xoş arzular, xoş istirahətlər diləyi ilə sağ-salamat, xoşça qalın.